Анара Салаева представляет. Ваш ключ к вашему успеху, вашему самообразованию. Аудио. Учебники. Азербайджан тарихи. 5-ci sinif. Параграф 31. Тарихи язанлар. Тарихи язмак, оно яратмак кадар чатин ве шерефлидир. Тарих олдугу ким язылмалыдыр. Сен артык халкымызын кахраманлык долу тарихини ярадан, халк кахраманларынын, хөкүмдарларын, серкердэлерин фаалиятларын өйрөнмүсэн. Инди исе һәр сәйфәсе шан шәрәф долу, гурур долу ве ибрет долу тарихимизи язанлары өйрөнөк. Аббасқұлы аға Бакиханов 1794-cü ildə Bakı yaxınlığındakı Xilə, indiki Əmircan kəndində anadan olmuşdur. O, Bakı xanlarından birinin oğludur. O, gəncliyində mükəmməl təhsil almış, ərəb, fars dillərini ədəbiyyatı, ilahiyyatı dərindən öyrənmişdi. Abbasqulu ağa Bakıxanov sonralar Tiflisə gəlir. O vaxt burada Rusiyanın Qafqaz üzrə baş idarəsi yerləşirdi. Abbasqulu ağa burada hərbi qulluğa girir. Rus dilini yaxşı öyrəndikdən sonra Rusiyanın baş komandanının dəftərxanasında şərq dilləri üzrə tərcüməçi təyin edilir. O, Rus ordusunda polkovnik rütbəsinə dək yüksəlir. Müsəlman olan bir adamın belə yüksək hərbi rütbəyə çatması o dövrdə son dərəcə çətin iş idi. Abbasqulu ağa Bakıxanov Türkmənçayda Rusiya və Qacarlar arasında danışıqların eyni zamanda doğma yurdun bölüşdürülməsinin şahidi olmuşdu. Tiflisdə işlədiyi müddətdə o bir çox Rus, Gürcü və digər xalqların yazıçıları ilə dostluq etmişdi. Abbasqulu ağa Bakıxanov Rus şairi Aleksandr Sergeyeviç Puşkinin ailəsinin yaxın dostu olmuşdur. Abbasqulu ağa Bakıxanov bir sıra elm sahələrinə yaxşı bələd olan alim idi. O, görkəmli Azərbaycan tarixçisidir. Onun 1841-ci ildə yazdığı Gülüstan-ı İrəm, Cənnət Gülüstanı əsəri Azərbaycanda tarix elminin inkişafında böyük rol oynadı. Əsər Azərbaycan və Dağıstan tarixinin qədim zamanlardan başlayaraq 1813-cü ilədək olan dövrünü əhatə edir. Bakıxanov bu əsəri yazmaq üçün Yunan, Roma, Rus, Gürcü, Şərq mənbələrindən istifadə etmişdir. Azərbaycan və Dağıstan xalqlarının haqsızlıqlara qarşı mübarizəsi də əsərdə göstərilmişdir. Bakıxanov bu əsəri ilə öz xalqına onun doğma tarixini bağışladı. Bakıxanov astronomiya, coğrafiya və digər elmlərlə də məşğul olmuşdu. O yazırdı, mal və dövlət hər halda puç olacaq, ixtiyar və iqtidar əldən gedəcəkdir. Etibar ediləcək və arxalanacaq bir sərvət varsa, o da elm və ədəbdən ibarətdir. Elmi hər şeydən uca tutan Bakıxanov səyahətə, səfərə də böyük əhəmiyyət verirdi. Göstərirdi ki, səyahət adama elm öyrədir, dünyanı ona tanıdır. Azərbaycan alimləri içərisində Mirzə Kazım bəyin də xüsusi yeri var. O, 19-cu yüzilliyin dünya şöhrətli alimlərindən biridir. Mirzə Kazım bəyin əsl adı Məhəmməd Əlidir. Atası Hacı Qasım Dərbənddə dini idarənin başçısı idi. Mirzə Kazım bəy uşaqlıqda mükəmməl təhsil almışdı. Ərəb dilini, Quranı öyrənmişdi. Hələ 17 yaşında ikən ərəb dilinin qrammatikasına dair kitab yazmışdı. Rusiyada şərq ölkələri xalqlarının dillərinin qayda qanunları haqqında ilk əsəri Mirzə Kazım bəy yazmışdı. Beləliklə, o, Rusiyada yeni bir elm sahəsinin, şərqşünaslığın əsasını qoydu. Böyük Azərbaycan alimi Mirzə Kazım bəy Rusiya şərqşünaslığının banisidir. Mirzə Kazım bəy İslam dininə aid əsər də yazmışdır. Əsərin çap olunmasına Rusiyanın Maarif naziri icazə vermir, böyük alimi nahaq yerə incidirdi. Güya Mirzə Kazım bəy bu əsəri ilə İslamı təbliğ edir, onu yayır. Buna görə də dahi alim əsərin ayrı-ayrı hissələrini ingilis və fransız dillərinə tərcümə edib London və Parisdə çap etdirir. Ancaq bundan sonra onun Rusiyada çap olunmasına icazə verilir. Mirzə Kazım bəyin demək olar ki, bütün əsərləri ingilis, fransız dillərinə tərcümə olunmuş, Londonda, Parisdə çap edilmişdi. Buna görə də Mirzə Kazım bəyi xarici ölkələrdə yaxşı tanıyırdılar. O, bir çox ölkələrin elmlər akademiyaları və elmi cəmiyyətlərinə üzv seçilmişdi. Mirzə Kazım bəy 3 dəfə Rusiya Elmlər Akademiyasının yüksək mükafatına layiq görülmüşdü. İngiltərə kraliçası Mirzə Kazım bəyi qızıl medalla mükafatlandırmışdı. Mirzə Kazım bəyin tarixçi kimi fəaliyyəti də diqqətə layiqdir. O, ərəb, fars, Azərbaycan, Qafqaz, Mərkəzi Asiya xalqlarının qədim və orta əsr tarixinə aid əsərlər yazmışdır. Böyük alim bu əsərləri ilə Rusiyada tarix elminin inkişafında mühüm rol oynamışdı. Mirzə Kazım bəy vəfat edərkən matəm mitingini açan Rusiyanın maarif naziri onun vəfatını böyük itki adlandırmışdı.
Böyük alim ömür boyu Azərbaycandan uzaqlarda yaşasa da, vətəni ilə əlaqələrini heç vaxt üzməmişdi. Mirzə Kazım bəy Nizaminin, Abbas Qulu Ağa Bakıxanovun, Mirzə Fətəli Axundzadənin yaradıcılığını yüksək qiymətləndirmişdi. Ərəb əlifbasının dəyişdirilməsi məsələsində Mirzə Fətəli Axundzadə ilə həmfikir olmuş, onu müdafiə etmişdi. Bundan başqa, dilimizin ilk elmi qrammatikasını Mirzə Kazım bəy yazmışdır. Mirzə Kazım bəy Azərbaycan xalqını hər yerdə ləyaqətlə təmsil etmişdi. Onu dünya xalqlarına tanıtmaq üçün yorulmadan çalışmışdı. Xalqımızın şöhrətini daha da artırmışdı. Onun bu yoldakı zəhməti nəsillərə nümunə olmuş və olacaqdır. Xalqımız bütün Rusiyada şərqşünaslıq elmini yaratmış böyük alim Mirzə Kazım bəylə fəxr edir. Анара Салаева представляет. Ваш ключ к вашему успеху, вашему самообразованию. Аудио, учебники. Уважаемые зрители, если вам нравятся наши видеоуроки, то ставьте лайк и подписывайтесь на наш канал.